إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار أما بعد أعزائي قردشلارم həmişə olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. Allahdan qorxanlardan olmaq üçün bir çox amillər vardır. O amillər ki, mömin adam onları yerinə yetirdikcə onun təqvası artır. Bu amillərdən biri barədə danışacağım. Ölümü yada salmaq. Ölümü yada saldıqda mömin adamın təqvası artır. Mömin adam düşünür ki, ölüm gələcək, əcəli yetişəcək, canını ölüm mələyə alacaq, sonra da Allah qarşısında sorğu-sual olunacaq. Nə cavab verəcək? O gün artıq onun bu dünyada yığdığı var dövləti, oğul uşaq ona fayda verməyəcək. Allah subhanahu wa ta'ala Qur'an-ı Kerimdə buyurur, o gün nə var dövlət, nə də oğul, uşaq bir fayda verər. Ancaq sağlam qəlblə Allahın hüzuruna gələnlərdən başqa. Yəni o kəslər ki, onların qəlbi imanla, təqva ilə dolu olub, daim Allah üçün çalışıb, Allahın rizasını qazanmağa can atıb. Onlara həmin o təqva fayda verəcək. Bu təqvanı da artırmaq lazımdır. Yaxşı işlər görmək lazımdır. Yaxşı işlər görməyə tələsin. Tələsin ki, sonra deməyəsiniz. Kaş axirət həyatım üçün əvvəlcədən hazırlıq görəydim. Kaş bir də o dünyaya qayıdaydım. Yaxşı işlər görənlərdən olardım. Odur ki, indidən tədarik görün. Bunun üçün də tez-tez ölümü xatırlamağımız gərəkdir. Bu xüsusda Uca Allah, Ali İmran, Əl-Ənbiya və Əl-Ənkəbut surələrində buyurur, Kullu nəfsin zəiqatul maut. Hər kəs ölümü dadacaq. Allah subhanahu teala'nın bu üç surədə eyni cümlə ilə bizə ölümü xatırlatması, bu işin yəni ölümü xatırlamağın ciddiliyindən xəbər verir. Nə üçün Rəbbimiz bizə ayrı-ayrı surələrdə ölümü xatırladır? Niyəsini indi deyəcəyim hədislərdə görəcəksiniz. Bir gün Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabəsi onun yanına gəlir, soruşur. Ya Rasulullah, hansı mömin, möminlərin ən ağıllısı sayılır? Rasulullah sallallahu aleyhi ve sellem deyir, ölümü tez-tez yada salanı və ölümdən sonraki həyata tədarük görəni, məhz onlar ağıl sahibləridir. Bu hədistən açıq aydın görünür ki, bu dünyaya bağlanan, dünyası üçün yaşayan insanlar ağılsız insanlardır. İsa aleyhissalam havarilərinə deyir ki, heç ağıllı adam da dəniz dalğalarının üzərində özü üçün ev tikərmi? Bu dünya dəniz dalğalarına bənziyir. Orada qurduğun bir şey sabit qalan deyil. Nə qurursansa, axirətin üçün qur. Elə əməllər et ki, qiyamət günü onun əvəzini alasan. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bütün ləzzətlərə son qoyan ölümü tez-tez yada salın. Diqqət edin, qardaşlar. Bütün ləzzətlərə son qoyun. Əgər insan ölümünü xatırlayarsa,
Onun artıq bu dünyada gözü olmayacaq. Ancaq axirəti üçün çalışacaq. Əlinə imkan düşən kimi əməl dəftərinə ancaq savab artıracaq. Budur möminin həyatı. Yenə bir rəvayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sahabələrə, mən sizə qəbirləri ziyarət etməyi əmr edirəm. Qəbirləri ziyarət edin. Çünki qəbirləri ziyarət etmək ölümü xatırladır. Qəlbləri yumşaldır və gözləri yaşardır. Budur fayda. Ölümü xatırladıqda insanın qəlbi yumşalır, gözü yaşla dolur. Hər bir mömin insafla özünə sual versin. Axırıncı dəfə nə vaxt Allah rızası üçün xəlvətə çəkilib, Allahı yad edib ağlayıb. Onda başa düşəcək onun qəlbi nə dərəcədə daşlaşıb. Bəziləri ümumiyyətlə, bəlkə də uzun müddətdir heç gözündən yaş gəlmir. Tamamilə qəlb daşa dönüb. O qəlbi yumşaltmaq lazımdır. Onun üçün də ancaq və ancaq ölümü xatırlamaq gərəkdir. Rəvayət edilir ki, Osman ibn Affan radiyallahu anhu qəbirləri ziyarət etdikdə qəbirlərə baxar, hönkür-hönkür o qədər ağlayardı ki, saqqalı göz yaşına bələnər, hətta bəzən özündən gedərdi, bayılardı. Və ondan soruşanda ki, niyə sən qəbirləri görəndə bu qədər ağlayırsan? Heç cəhənnəmi yada salanda bu qədər ağlamırsan? Cavaba baxın. Radiyallahu anh deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini işitmişəm. Qəbir, axirət mənzillərinin birincisidir. Qəbirdə nicat tapmış kimsənin sonrakı aqibəti də gözəl olar. Orada nicat tapmayan kimsənin isə sonrakı aqibəti pis olar. Kim deyə bilər ki, onu qəbirə qoyduqda və nəkir və münkür ədli mələklər gəlib ondan Rəbbin kimdir, dinin nədir və Peyğəmbərin kimdir suallarını verdikdə o suallara cavab vermək ona müvəffəq olacaq. Hamımızın adından Allaha yalvarıb dua edib deyirəm Allahümme səbbitnə bil qavli səbiti fil həyəti dünya və fil əxirə. Allahım, bu dünyada da, ahirətdə də möhkəm sözlə bizi sabit qədəm et. Yəni, bu dünyada lə iləh illallah Muhammed Rasulullah şəhadətini yaşayıb yerinə yetirək, qəbrə qoyulduqda da o suallara cavab verə bilək. Yenə bir gözəl rəvayətdə xəbər verilir ki, Əli ibn Əbi Talib radiyallahu anh tabiinlərə deyərmiş. Həqiqətən dünya gəldi gedərdi və o artıq geridə qalmışdır. Yəni, ömrün çox hissəsi artıq gedib. Axirət isə qarşıda hər kəsi gözləməkdədir. İkisinin də öz övladları, yəni ona könül bağlayanları var. Siz, ey müsəlmanlar, dünya övladlarından yox, axirət övladlarından olun. Bugün bir iş görürsünüz, ancaq sorğu-sual olunmursunuz. Sabah isə sorğu-sual olunacaq və artıq tövbə edə bilməyəcəksiniz. İndidən düşünün, etdiyiniz əməllərə görə peşman olun, Rəbbinizə tövbə edin. Rəvayət edilir ki, bir gün Həsən Əl-Basri bir nəfərin dəfnində ikən qəbrə qoyulmuş meydi yanındakı dostuna göstərib deyir, səncə bu adama dünyaya qayıtmaq fürsəti verilsəydi, vaxtını ancaq yaxşı işlər görməyə sərf edərdimi? Dostu əlbəttə edərdi deyə cavab verir. Onda Həsən Əl-Basri rahiməhullah deyir, bu adam həyata qayıda bilməz. Sən isə özünü onun yerinə qoya bilərsən. Yenə ölümü xatırlamaqla bağlı gözəl bir rəvayətdə deyilir ki, bir gün Fudeyl ibn İyad rahiməhullah bir axsaqqala rast gəlir və ondan neçə yaşın var deyə soruşur. Axsaqqal 60 deyə cavab verir. Fudeyl ibn İyad deyir, 60 ildir ki, sən Rəbbinə tərəf yol gedirsən. Tezliklə onun hüzuruna çıxacaqsan.
Kişi deyir, ey Əbu Əli, biz Allahın quluyuq və onun huzuruna qayıdacaq. Fudeyl deyir, bu dediyin sözün mənasını başa düşürsənmi? Kişi yenə təkrar edir, biz Allahın quluyuq və onun huzuruna qayıdacaq. Fudeyl bir daha soruşur, bu sözün mənasını bilirsənmi? Kişi başa düşür ki, bu sözün başqa mənası var, onun bilmədiyi məna. Və deyir, onu bizə başa sal. Fudeyl deyir, Əmizan, Allahın qulu olduğunu və onun huzurunda dayanacağını bilən adam, onun huzurunda sorğu sual olunacağını yəqin bilməlidir. Onun huzurunda sorğu sual olunacağını yəqin bilən adam, o sorğu suala cavab hazırlamalıdır. Kişi deyir, bunun əlacı varmı? Fudeyl deyir, əlbəttə var. Özü də çox asan. Ağsaqqal soruşur, nədir o? Fudeyl deyir, ömrünün qalan hissəsini yaxşı işlər görməyə sərf etsən, keçmiş və gələcək günahların bağışlanır. Yox, əgər ömrünün qalan hissəsini günah işlər görməklə keçirsən, keçmiş və gələcək günahlarına görə cavab verəcəksən. Yenə bu mövzuya dair gözəl bir alimin cavabını zikr edək. Demək, Mərvazi, rahimahullah deyir ki, bir gün mən Əhməd ibn Həmbəldən keyfin halı necədir deyə soruşdum. Mənə belə cavab verdi. Bir adam ki, Rəbbinin ondan ona vacib buyurduqlarını yerinə yetirməyi tələb etdiyini, Peyğəmbərinin sallallahu aleyhi və səlləmin ondan sünnəyə riayət etməyi tələb etdiyini, əməlləri qeydə alan sağ və sol tərəfdəki iki mələyin ondan əməllərini islah etməyi tələb etdiyini, nəfsinin ondan ona uymağını tələb etdiyini, iblisin ondan yaramaz işlər görməyi tələb etdiyini, ölüm mələyinin onun canını almağa hazır olduğunu və bir də ailəsinin ondan yemək, içmək tələb etdiyini bilə. Onun keyfi halı necə ola bilər? Əhməd ibn Həmbəl rahiməhullah demək istəyir ki, məsuliyyət daşıdığı bu işlərə görə, ələl xüsusda Allahın və onun rəsulunun sallallahu aleyhi və səlləmin buyruqlarını necə yerinə yetirdiyinə görə cavab verəcək. Budur, alimlərin Allahdan qorxması. Ona görə Allah Subhanahu taala Qur'an-ı Kerimdə deyir, Allahdan onun qulları arasında alimlər qorxar. İnsanların əksəriyyəti könlünü bu dünyaya bağlayıb, heç qəbirə qoyulacağı və sorğu sual ediləcəyi, axirətdə həşr olunacağı və etdiyi əməllərə görə cavab verəcəyi barədə heç düşünmür. Ağıllı adam isə daim, hətta xoş günlərində belə Allahı yada salır. Allahı yada salır, çətin gündə də Rəbbi onu yada salır. Peyğəmbər sallallahu aleyhi və səlləm İbn Abbas radiyallahu anhəmə deyir ki, Allahı dinini qoru, yəni Allahı daim yada sal, bu dini hər tərəfə yay, İslamdan danış ki, Allah da səni qorusun. Müdrik adamlar deyərlərmiş, günləri ayına, ayları ilinə, illəri də ömrünə son qoymuş adam dünya həyatına necə könül bağlaya bilər? Axı Peyğəmbərimiz sallallahu aleyhi və səlləm demişdir, dünyada bir qərib yaxud bir müsafir kimi, yəni bu dünyada yaşayan insan burada qərar tutan deyil, tezliklə bu dünyadan köçəcək. Əbədi həyat üçün hazırlıq görmək lazımdır. Əgər düşünsəniz, uşaqlığınızı yada salsanız, sizə elə gələcək ki, yaxın bir vaxtda baş verib. Həqiqətən də belədir. Qiyamət günü insandan soruşulanda ki, dünyada nə qədər qaldın? Cavab nə olacaq? Bir gün, yaxud bir gündən daha az. Hər kəs dünyaya gəldikdə uşaq ikən ağlayır. Yan yörəsindəkilər isə sevinir.
gülür. Böyüyür, əcəli çatır, ölür. Tam tərsinə, başına yığışanlar ağlayır. İndi baxın, görün, İmam Şafii rahimahullah bu xüsusda nə gözəl şeir söyləyir. Deyir ki, ağlayırdın ey insan, sən dünyaya gələndə sevinib gülürdülər insanlar yan yörəndə. Özün üçün gün ağla, elə işlər gör ki sən, onlar ağlayan zaman sevinəsən, güləsən. Ömrü boyu elə yaxşı işlər görmək lazımdır ki, qiyamət günü Rəbbinin huzuruna yüzü ağ gedəsən. Və ölümü xatırlamaq üçün Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə elə bir şey öyrədib ki, bunun üçün nə maddiyyət lazımdır, nə də fiziki güc. Sadəcə dili tərpətməklə ölümü xatırlayırsan. Yatağınıza uzandığınız zaman əlinizi başınızın altına qoyursunuz, sağ əlinizi və deyirsiniz: Bismikə Rabbi və da'tu cəmbi və bikə ərfə'uhu fəin əmsəktə nəfsi fərhəmhə və in ərsəltəhə fəhfazhə bimə təhfazu bihi ibadəkə salihin. Ey Rəbbim, sənin adınla böyrümü yerə qoydum. Sənin sayəndə də qaldıraram. Ruhumu tutub saxlasan, ona rəhmət. Onu buraxsan, əməli salih qullarını qoruduğun kimi onu da qoru. Yatırsan, yuxudan oyanmaya da bilərsən. Yuxu ölümün bənzəridir. Yuxudaykən ruh bədəndən çıxır. Onu qaytaran Allah əgər onu qaytararsa, həyata qayıdacaqsan. Yox, ölüb gedəcəksən. Odur ki, səhər yuxudan oyanan kimi, gözü asan kimi deyirsən: Elhamdülillahi-llazi ahyana ba'da ma amatana və ileyhin nuşur. Bizi öldürdükdən sonra dirildən Allaha əmd olsun. Ölüb dirildikdən sonra qayıdış onadır. Həmsinin deyirsən: Elhamdülillahi-llazi afani fi cəsədi və radda aleyyə ruhi və əzinəli bi zikri. Bədənimə salamatlıq verən, ruhumu mənə qaytaran və mənə onu yad etməyə izin verən Allaha əmd olsun. Budur. Səhər axşam Allahı çox asanlıqla yad edirsən, bununla da ölüm yadına düşür. Allah sənin yadına salır o ölümü. Düşünəsən ki, onun huzuruna çıxacaqsan, cavab verəcəksən. Hara qaçacaqsan? Düzdür, insanların çoxu ölümdən qorxur, qaçır, canını qurtarmağa çalışır. Lakin əcəl elə bir şeydir ki, o gəldiyi zaman bircə an belə nə yubanar, nə qabağa keçər. Allah subhanahu aləmin Quran-ı Kerimdə olan iki ayəsini deyəcəm. Ölümü bizə xatırladan ayələr. Birində Allah Taala buyurur: Ölüm bihuşluğu həqiqətən gələcəkdir. Ey insan, bu sənin uzaq qaçdığın şeydir. O biri ayədə buyurulur: Zan boğaza yetişdiyi zaman, həmin an siz can verən adama baxırsınız. Biz ona sizdən daha yaxın oluruq, siz isə bunu görmürsünüz. Ayələri oxuyanda adamın tükləri biz-biz durur. O qədər can verən adam görmüşük. Diqqətlə ona baxırsan, yəqin bilirsən ki, başının üstə ölüm mələyi durub və canını alır, çıxarır canı. Həmin an onun halı necədir? Bu dünyada müsəlman kimi köçə biləcəkmi? Bunu istəmək lazımdır Allahdan. İstəmək lazımdır ki, Allah subhanahu aleyhə son nəfəsimizdə bizə La ilahə illallah deməyi, Allahümme əğfir lənə, vərhamnə, vəlhiknə bir rafiqil ələ deməyi nəsib eləsin. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm 3 gün ölüm yatağında yatır. Özünə gəldikcə, ayıldıqca əlini suya salıb, üzünə vurur və lə iləhə illallah deyir. Son nəfəsində isə əllərini qaldırır və təkrar-təkrar başlayır deməyə: Allahümme əğfirli, vərhamni, vəlhiqni bir rafiqil ələ. Allah məni bağışla, mənə rəhmət və məni uca dostlara qovuşdur və vəfat edir. Bizə belə olmaq nəsib olacaqmı, qardaşlar?
Allahdan diləyin, Allahdan istəyin ki, ömrünüzün axırına qədər La ilahe illallah Muhammed Rasulullah şəhadət kəlməsini yerinə yetirməyi sizə nəsib eləsin. Yaşadığınız kimi də bu dünyadan köçməyi müvəffəq eləsin. Baxın, Azərbaycanın dahi şairi Nizami Gəncəvi, Allah ona rəhmət eləsin, öz şeir parçasında nə gözəl sözlər söyləyir. Gələndə son yuxu, bitəndə tabım, güllərim tökülsə, qalsın gülabım. Dilimə sən özün, bəxş et şəhadət, işimin sonunda tapım səadət. Və bu söhbətimin sonunda gözəl bir sonluq barədə danışacağam. Böyük hədis alimlərindən olmuş Səxavi Rahimahullah öz kitabında bir alim barədə danışır. Bu alim məşhur İslam alimidir. Çox güclü mühədlislərdən olub. Yahya ibn Ma'in Rahimahullah deyir ki, Allah Yahya ibn Ma'inə Rasulullah sallallahu aleyhi ve sellemin qüsl edildiyi taxt üzərində qüsl edilməsini və Rasulullah sallallahu aleyhi ve sellemin cənazəsinin götürdüyü yerdən cənazəsinin götürülməsini nəsib etmişdir. İbn Ma'in rahimahullah həmin vaxt Mədinədə olur. Mədinədə əcəli yetişir. Və haşimlər eşidəndə ki, vəfat edən adam Yahya ibn Ma'indir. Deyirlər ki, bu adam ömrü boyu Peyğəmbər sallallahu aleyhi və sələmin adından danışılan yalanları ondan uzaq edib. Səhih hədisləri qoruyub. Rasulullah sallallahu aleyhi və sələmin yulduğu taxtın üzərində yulmağa layiqdir. Gətirirlər o taxtın üstündə onu yuyurlar. İbn-i Ma'in rahimahullah ölüm ayağındaykən tələbələr onun başına toplaşır. Ona la ilahe illallahı dedirtməyə çalışırlar. Lakin o, ölüm bihuşluğunun ağırlığından şəhadət gəlməsini deyə bilmir. Elə bu vaxt tələbələrindən biri təəssüf hissi ilə deyir. Subhanallah, bu cür insana la ilahe illallah demək nəsib olmur. O bizə rəvayət etmişdi ki, filankəs filankəsdən, o da filankəsdən, o da filankəsdən, o da Peyğəmbər sallallahu aleyhi və səlləmdən. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Kim bu dünyadan köçərkən axır kəlməsi la ilahe illallah olarsa cənnətə daxil olar. İbn-i Ma'in rahimahullah bunu eşidir. Diqqət edin qardaşlar. Adam necə yaşamışdırsa ona uyğun da ona sonluq nəsib olur. O böyük mühəddis ömrü boyu Peyğəmbər sallallahu aleyhi və sələmin hədislərini qorumuş. Onun adından danışılan yalanları ondan uzaq etmişdir. Allah da ona bu çətin anda kömək olur. İbn-i Ma'in rahimahullah tələbəsinin sözünü eşidən kimi deyir, dayan, sən səhv elədin. Filankəs filankəsdən yox. Filankəs filankəsdən. O da filan kəsdən, o da filan kəsdən, o da Peyğəmbər sallallahu aleyhi və səlləmlə. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Kimin bu dünyadan köçərkən axır kəlməsi La ilahe illallah vəfat edir. Allahu akbar. Bunu deyir və vəfat edir. Allah ona son nəfəsində həm La ilahe illallah deməyi, həm də hədisin isnadının səhihliyini qorumağa nəsib edir. Necə yaşamışdısa, eləcə də ona sonluq nəsib olur. Yahya ibn Ma'in rahimahullah vəfat etdiyi gün tələbələrindən biri yuxuda Peyğəmbər sallallahu aleyhi və səlləmi və onun sahabələrinin bir yerə toplandığını görür. Peyğəmbər sallallahu aleyhi və səlləmdən nə üçün bir yerə toplandıqlarını soruşur. Peyğəmbər sallallahu aleyhi və səlləm də ona belə cavab verir. Gəlmişəm ki, bu kişiyə cənazə namazı qılın. Çünki o, mənim hədislərimə əlavə edilmiş yalanları məndən uzaq edərdi. Hamımızın adından Allaha dua edib deyirəm. Allahım, bizə
hər gün, hər saat, hər an ölümü yada salmağı və ölümdən sonraki həyata hazırlıq görən, hazırlıq görən insanlardan olmağı nəsib elə. Allahım, bizə bizdən əvvəl gəlib getmiş, özlərinə də gözəl sonluq nəsib olmuş, əməli salih insanların sonluğu kimi gözəl sonluq nəsib et. Allahım, bu dünyada qərib yerdə olduğumuz zaman, qəbirdə tənha qalacağımız zaman, qiyamət günü sənin huzurunda duracağımız zaman və nəhayət cəhənnəmin üstündən keçən körpünün üstündən keçəcəyimiz zaman bizə kömək ol. Bizə rəhmət, bizi öz mərhəmətinə qovuşdur və bizi Firdovs cənnətinin sakinlərindən et. Allahım, ismətli olan dinimizi, içində yaşadığımız dünyamızı və qayıdacağımız axirətimizi bizim üçün islah et. Xeyirli işlər üçün ömrümüzü artır, ölümümüzü isə şər əməllərdən qurtulmaq üçün rahatlıq vasitəsi et. Subhanək Allahumma və bihəmdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu iləyik.